Dövlət Gömrük Komitəsinə gömrüklə bağlı şikayətlər azalıb. Bu barədə Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyev Siyəzən şəhərində keçirdiyi qəbulda deyib. Heydər Əliyev mərkəzində keçirilən qəbul zamanı bölgədə yerləşən Sumqayıt şəhəri, Siyəzən, Abşeron və Xızı rayonlarının sakinlərinin müraciətləri dinlənilib. Qəbula gələn vətəndaşların müraciətləri əsasən işə qəbul, malların intiqal və ixracı, bununla əlaqədar sənədləşmə qaydaları və digər gömrük məsələləri ilə bağlı olub. Çünki qəbulu 30-dan yuxarı vətəndaş müraciət edib. Bunların yalnız ikisi, yəni sırf gömrüklə bağlı. Birini gördük, belə deyək, məsləhət xarakterli, yəni nə aparıb, nə gətirə bilər. Digəri isə, deməli, yüngülminin avtomaşınlarına depozitin tədbiqi ilə bağlı olub. Komitə sədri həmçinin avtomobillər üçün gömrük depozitinin ləğv olunması haqqında da danışıb. Onun sözlərinə görə bu istiqamətdə addımların atılması üçün ölkə başçısının tapşırığı da var. Bu qayda Gürcüstandan Azərbaycana müvəqqəti daxil olan avtomobillərə şamil olunacaq. Adı çəkilən məsələ ötən ildən etibarən müzakirə olunur. Gömrüyün o belə deyək, nəzarət sisteminin tətbiqi ilə bağlı, yəni yüngül mini avtomaşını ilə daxil olan hər hansı bir vətəndaş orada o çıxanda nəzarət sisteminin tətbiqi o yüngül mini avtomaşını ya digər nəqliyyat vasitəsi ilə çıxır ya yox. Texniki məsələlərdir. Bu yaxın zamanlarda, yəni bu tək gömrükdən asılı deyil, digər orqanlarda ümid hissi ilə baxırıq ki, həllini tapacaq. Qəbul zamanı Dövlət Gömrük Komitəsinin sədri hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib və qaldırılan məsələlərin qanunvericiliyə uyğun həlli barədə müvafiq strukturların rəhbərlərinə tapşırıqlarını verib. Çingiz Xərəfov, Ceyhun Cəfərov, Siyəzən.